Beyin anevrizmaları, beyin damarlarının genişlenmesi nəticəsində yaranan bir patologiyadır. İnsanların təxminən 2-3% civarında görülən bir patologiyadır və çox fərqli növləri var. Xəstələr bizə əsasən ən çox baş vurma səbəbləri baş ağrılarıdır. Səbəbsiz baş ağrıları, içdiyi dərmanlara baxmayaraq keçməyən baş ağrılarıdır. Və çox vaxtda bu anevrizmalar insanlarda təsadüfən də saptana bilir. Bəzi hallarda beyin anevrizmaları çox təəssüf ki, deyib, pisləşmiş vəziyyətdə xəstə gələ bilər. Bunlar qanamış anevrizmalardır. Bunlar tam fərqli bir patologiyadır. Yəni, qan axması olmuş bir xəstə tam bir ciddi, artıq reanimasyon qulluğa belə ehtiyac olan və ölüm riski daşıyan bir patologiyadır. Beyin anevrizmasının diaqnozu kompüter və ya magnet rezonans tomografiya müayinə sırasında diaqnoz qoyulur. Ümumiyyətlə, beyin anevrizması beyin daxili damarların hansısa bir divarında zəifləmə əsasında yaranan bir genişlənmədir və bu anevrizmanın divarı normal damar divarına görə daha incə olduğu üçün, daha zəif olduğu üçün hansısa bir təzyiq oynaması nəticəsində burada bir partlamaya səbəb ola bilər. Beyin anevrizmaları olduqca fərqli ölçülərdə ola bilirlər, fərqli konfigurasiyada ola bilirlər və bunlar bizim üçün çox önəmlidir. 3 mm-dən kiçik anevrizmalara biz çox vaxt müdaxilə etmirik, amma daha böyük ölçülü anevrizmaları artıq müdaxilə gərəkdirir, çünki qanama riskləri yüksəkdir. Beyin anevrizmasının ölçüsünə biraz öncə dedim ki, və öz konfigurasiya dediyimiz nədir? Anevrizmanın forması, yəni bu iki başlı bir anevrizma ola bilər. Damara yapışan yeri, biz oraya boyun deyirik. Boyun çox geniş ola bilər, çox qısa ola bilər. Elə lokalizasiyada ola bilər ki, açıq və ya qapalı üsul üçün uyğun ola bilər. Bunları biz hamısı MR angiografiya və ya KT angiografiyada tam olaraq görə bilirik. Bəzi hallarda, çox gəliz anevrizmalarda digital subtraction angiografiya və ya konvensional angiografiya, yəni insanların ağzında bildiyimiz anjo ilə tam bir şəkildə anevrizmanı görə bilirik. Anevrizma görüldükdən sonra beyin cərrahı ilə birlikdə xəstə konsultasiya edilir və xəstə üçün ən uyğun olan açıq və ya qapalı üsulla anevrizmalar belə deyək, qapatılır. Biz invaziv radioloqlar anevrizmalarda elə icra etdiyimiz əməliyyatlar nədir? Bunlar əsasən stentləmə və koilləmə əməliyyatlarıdır. Biraz öncə qeyd etdiyim kimi, anevrizmanın konfigurasiyasına bağlı olaraq bu etdiyimiz müalicə yöntəmi değişir. Əgər anevrizma imkan verirsə və boyunu çox geniş deyilsə, biz bu halda çox vaxt coil dediyimiz incə, sap incəliyində belə deyib, platinum coillərlə bu anevrizmaları qapata bilirik. Digər halda isə boyun çox genişsə, bu hallarda biz normal damara stent qoyub anevrizmanın içərisinə gedən qanın önünü qapatırıq. Və əsas məsələ nədir? Bizim yəni invaziv radioloqiya əlbəttə ki, əsas üstünlüyü bundan ibarət ki, biz bunları sadəcə qasıqda incə bir girişlə girib edirik, belə deyək, kapatasız açılmır və çox vaxt əgər, belə deyək, qanamamış bir xəstədirsə, sadəcə baş ağrısı ilə və ya aseptomatik gələn bir xəstədirsə, biz çox vaxt anevrizma əməliyyatı etdikdən sonra növbəti gün xəstəni evə yazırıq. Başqa bir önəmli bir məsələ nədir? Bəzən anevrizma xəstələrində deyək ki, yüngül bir qan axması olur və insanlarda belə bir düşüncə olur ki, əgər yəni məsəl üçün anizma qalaxması budurmu? Yəni oldu, baş ağrı oldu, bir həftədən sonra keçdi. Xeyr, elə deyil. Xəstələrin bir çoxları dəfələrcə qanaya bilər. Məsəl üçün bizə gələn xəstə ssenariləri belə olur. Xəstə bir dəfə qanayır. Qanadıqdan bir həftə keçəndən sonra belə deyil, hansısa bir müalicə alır. Bir həftə sonra daha ciddi qanayandan sonra artıq xəstə komatoz vəziyyətdə gəlir və xəstələr aylarla reanimasiya şəraitində qalma məcburiyyətində olur. Qanamış anevrizma və qanamamış anevrizmanın belə deyək, əməliyyat sonrakı həyat dövrü fərqlidir. Yəni, biraz öncə dediyim kimi, qanamamış anevrizmaları biz müdaxilə etdikdən sonra xəstələr çox vaxt bir gün sonra evə yazılırlar. Amma qanamış anevrizma beyində olan laxtaya görə, ümumi beyin vəziyyətinə görə xəstənin xəstəxanada qalma müddəti değişir. Biz bu anevrizmaları niyə qapatırıq? Qapatma səbəbimiz təkrar qanaxma olmasın deyə və xəstələr anevrizma qapatıldıqdan sonra stent və ya koillə fərq eləməz. Xəstələr bizim yanımıza 1 ay, 3-cü ay və 6-cı ay kontrollara gəlirlər. Biz onlara angiografiya çəkirik və anevrizmanın qapalı olduğunu təsdiqləyirik. Qapalı anevrizmanın təkrar qanama riski demək olar ki, yoxdur.